Beyləqan rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Beyləqan və Ağcabədi rayonları ərazisində ayrı-ayrı təsərrüfatlardan bir neçə dəfə oğurluq edən şəxs tutulub. Polisin keçirdiyi əməliyyat zamanı Beyləqan rayonunun bir neçə kəndindən qonşusundan həmçinin Ağcabədi rayonunda çoban işlədiyi fermadan oğurluq edən Rahil Zülfüqarov saxlanılıb. Məlum olub ki, oğurluqda şübhəli bilinən şəxs vətəndaşlardan 27 baş seçmə quzu oğurlayıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Beyləqan rayon və Ağcabədi rayon ərazilərində müxtəlif vaxtlarda və ayrı-ayrı şəxslərdən ümumilikdə 27 baş qoyun oğurlamış Füzuli rayon sakini Zülfüqarov Rahil Qardaşoğlu tərəvizdən saxlanmışdır. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə istintaq bölməsində araşdırma aparılır. Rahil Zülfüqarov oğurluğu əvvəlcədən planlaşdırdığını və gecə saatlarında törətdiyini deyir. O, oğurladığı heyvanları iz itirmək məqsədi ilə bir neçə gün saxladıqdan sonra qonşu rayonlardakı bazarlarda satıb. Mən tarixi yadımda deyil, rayondan Hüseyin Quldan həyatından 5 tane heyvan aparmışam. Sonra orta nəzərdən Açıqın qapısından 6 heyvan aparmışam. Bir de onun qonşuluğundan 3 tane. Faktla bağlı rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayətçi başlanılıb istintaq aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.